Şirvanda ana və oğlunu avtomobil vurub, ölən və xəsarət alan var. Kanal 13 xəbər verir ki, hadisə bugün Şirvan şəhərinin Köhnə Şəhər Yaşayış Massivində 13 salı məktəbin yaxınlığında baş verib. İddialara görə Volkswagen markalı avtomobilin təkərinin partlaması nəticəsində idarə etməni itirib və nəticədə ananı sonra isə piyada səkisində hərəkətdə olan Şirvan sakini 8 yaşlı Aslanov Rəvən Rafael oğlunu vurub. Az yaşlı aldığı xəsarətlərdən hadisə yerində ölüb. Ana isə aldığı xəsarətlərdən Şirvan şəhər mərkəzi xəstəxanasına aparılıb. Faktla bağlı araşdırma aparılır.